Bir neçə gün əvvəl istintaqa cəlb olunan Mədəniyyət Nazirinin sabiq birinci müavini Elnur Əliyev barəsində qəti imkan tədbiri seçilib. Belə ki, Elnur Əliyev Cinayət Məcəlləsinin 179.4-cü maddəsi ilə məsuliyyətə cəlb edilib və barəsində yaşayış yerini tərk etmək hüququnu məhdudlaşdıran qəti imkan tədbiri seçilib. Məsələ ilə bağlı açıqlama verən Elnur Əliyev hazırda evində olduğunu bildirib. Hazırda evimdəyəm. İndi elə bir vəziyyətdir ki, nəsə deyə bilmərəm. Yəqin ki, yaxın zamanda hər şey aydınlaşar. Sizin də bundan məlumatınız olar, deyə o bildirib. Qeyd edək ki, Elnur Əliyev Dövlət Təhlükəsizlik Xidmətinin tərəfindən saxlanıldığı, daha sonra isə sərbəst buraxıldığı iddia olunub. Ötən gün isə Prezidentin müvafiq sərəncamı ilə Nazirin birinci müavini vəzifəsindən azad edilib.